Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün sizə Xırdalan şəhərində Uğur Marketin yaxınlığında belə bir 3 otaqlı, kupçalı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz təmirli evdir, qazı suyu işığı çəkilib, yaşayışa tam hazır vəziyyətdədir. Evimizin belə bir həyəti var oturub durmağa. Kürsülü evdə yerdən hardasa 3-4 daş hündürdə iş olunub. Evə daxil olduqda burada solda yerləşir mətbəximiz, mətbəx mebeli ilə quraşdırılıb. Burada yerləşir evimizin yataq otağı. Bura evimizin ikinci yataq otağıdır. Xudmani səliqəli evdir. Sanuzerimiz, aksesuarlar quraşdırılıb. Burada yerləşir evimizin qonaq otağı. Belə bir qonaq otağımız var. Kupçalı evdir, tam mülkiyyətdir. Torpağın da evin də kupçası var. Deməli, evimizin start qiyməti 55 min manatdır. Real müştəriyə təbii ki, endirim olunacaq. Bu evlə bağlı məlumat əldə eləmək istəsəniz bizimlə əlaqə saxlayın, ətraflı məlumat verək. Hələlik bu qədər. Sağ olun, salamat qalın, kanalımıza abunə olmağı unutmayın.